Yerevan'da geçirilen İmam Avrupa Konferansı'nda Moldovalı ombudsman hanım Aureli Grigorian'ın çıkışı zamanı ermenilere obyektif tənqid etdiyinə görə parlamentin vitse speaker və milletvekilleri tərəfindən ciddi təzyiqlərə məruz qalıb. Moldovalı hanım dondurulmuş münaqişələr ərazilərində insan hüquqlarının müdafiəsinə riayət edilməsi mövzusunda çıxış edərkən Ermənistanın Azərbaycan ərazisinin 20%-ni işğal etməsini, Xocalı faciəsini soyqırım, erməniləri isə işğalçı olmaqda ittiham edib. İclası aparan ermeni deputatı David Harutyunyan Moldovan xanımın sözünü kəsərək, ona reqlamenta uyğun olaraq verilmiş 15 dəqiqə vaxtın bitdiyini bildirib. Cavabında isə Aureli Grigori 3 dəqiqə vaxt istəmiş və sözünün kəsildiyinə görə təəccüblənmədiyini bildirib. Я почему-то не удивлена, что меня прервали. Ermeni deputatlar etiraz ediblər ki, bu mövzunun elmi konfransa heç bir əlaqəsi yoxdur. Xatırladaq ki, elmi konfrans insan hüquqlarının qorunması və təbliği ilə bağlı olub. Tədbirin sonunda isə ermeni jurnalistlər təxribat xarakterli suallarla Moldovalı ombudsmana qarşı təzyiqlər edib və onu Azərbaycana satılmaqda ittiham ediblər. Bu suallar isə onu öz fikrindən döndərməyib. Для того, чтобы знать, видеть реакцию. Вы всегда включаете диктофон? Всегда. Я, кстати, записывала всех выступлений, не только свое. Можем сейчас услышать, что вы записали на диктофон? Пожалуйста. Перед тем, кто... Вообще, скажите, пожалуйста, а по какому праву вы вообще меня вот сейчас допрашиваете?